Əziz valideynlər, hörmətli müəllimlər, sevimli şagirdlər. Bugün axşam elimizə, obamıza Novruz gələcək. Yeni gün gələcək. Saz bayramı, söz bayramı, yaz bayramı gələcək. Bugün elimizdə, obamızda tonqallar qalanacaq. Yəni torpaq çərşənbəsi olacaq. Sizlərin hər birini bu gözəl gün münasibəti ilə ürəkdən təbrik edirəm. Arzu edirəm ki, bu yeni gün elimizə, obamıza bərəkət gətirsin, sevinç gətirsin, saadət gətirsin. Bugün biz Danışkənd Tam Orta Məktəbinin həyətində İlaxır çərşənbəsini, torpaq çərşənbəsini qeyd edirik. Hamınızın gözünüz aydın olsun. Mən bu sözü deməsəm yanlışlıq olar, yerinə düşməz. Bu məktəbin köynəyindən şəhid övladlarımız gedib, onların simasında şəhid balalarımız vətən uğruna da həlak olubdur. Onlar da bugün hiss eləsinlər ki, ellərində, obalarında şadlıq günüdür. Qoşulsunlar bizə. Çünki bugün ruhları, ata-babaların ruhlarını evlərə dönən günüdür. Hər evdə ocaq qalanar, ləziz xörəklər pişirilənər ki, ulularımızın ruhu şad olsun. Sizlərin hər birinizi ürəkdən təbrik edirəm. Hər bir evə saadət, can sağlığı arzulayıram. Sizin bu ülke Novruz bayramınız mübarək olsun. Hər evə saadət, hər evə xoşbəxtlik, hər evə əmanlıq gəlsin. Günə gün olsun ki, işğal altında olan torpaqlarımız azad edilsin. Və biz də o torpaqlarda yenidən Novruz tonqalları, Novruz ateşləri yaxaq və elimizin, obamızın gözü aydın olsun ki, yeni günə. Bütün valideynləri təbrik edirəm. Hamınız sağ olun, bu tədbirdə iştirak edirsiniz. Müəllimlərimi təbrik edirəm, şagirdləri təbrik edirəm və tədbirin bundan sonraki gedişinə uğurlar arzulayıram. Sağ olun. Çərşənbə olduğu kimi niyyət edib qulaq falana çıxırlar. Eşidilən ilk söz niyyətin baş tutub tutmayacağını aşkar edir. Bu qədim adət illərin sınağından çıxaraq özünü doğrulayıb. Papaq atma da Novruzun qədim adətlərindəndir. Ev yəsi papağı bayram şirinlərindən yığaraq onu qapıya qoyur. Papağın yəsi öz sovqatını götürüb gedir. Çox erkən yaranan mərasimlərin içində Novruz bayramı günlərinə göstərilən tamaşa və oyunlar xüsusi yer tutur. Kiçik tillədən başlayaraq bu tamaşalar hazırlaşırlar. Cavanların özlərini göstərdiyi zırdır tamaşaları az çatma ilə başlar, sonra at oynatmaya keçərdik. Tamaşaya yığışanlar cavanları uğur arzulayıb müxtəlif nəğmələr oxuyardılar. At oynatmadan sonra ox atanlar meydanda görünürdü.
söyüşdürmə tamaşaları indi də bəzi bölgələrdə hazırlanır. Namrız günlərində tamaşalardan başqa qurd oyunu, aşıq oyunu, dirə döymə kimi oyunlar təşkil edilir. Çosa, ölmüsən? Hə, ölmüşəm. Əzizim, can keza. Burdu mədim, can keza. Mənim bu keza bacım. Sənə qurbandır keza. Bəs qoymursan adam kimi dələk. Ölməyin də adam kimisi olur. Axı demişdin ölmüşəm. Hamını sevindirmişdin. Qoydun ki adam kimi dələk. Sən hələ ölməyi fikirləşmə. Neçə gündür aralasın. Getmişdim Qubaya. Sənin Dubayda nə işin var? Dubay yox, Quba. Hə, Quba? Düzdür onu. Almalarını ona bəs. Getmişdim, satdım. Pulunu nə elədin? Səndən yaxşı olmasın, bir əkiz aldım. Onu nə elədin? O, satdım. Pulunu nə elədin? Bir dəvə versiyyədə saldım, bir iki dəvə sürüb sattım. Bəs pulunu? Utanmıram dəvəyə. Utanma, hər şeyi demirsən, bunu da de. Bir dənə arma daldım. Məni əsəbləşdirdi, vurdum, öldüm. Canın sağ olsun, kösa, başın sağ olsun, kösa. Arşın uzun, bel qısa, arvasız ölməz kösa. Qoy xanımım, dəyə parıb, tezlik ilə qoyləsin. Qoy xanımım, dəyə parıb, tezlik ilə qoyləsin. Səni də kəmmən alaram, mən də bir bəy olaram. Səni də kəmmən alaram, mən də bir bəy olaram. Gələrsən, bilə-bilə yarımsan, bilə-bilə çalımsan. Mən gedərəm oğlana, onun bunu çox olsun.
gəlin, ayağı gün gülsə yaxşı gəlsin. Bismillah. Subhanallah, elhamdülillah, belə. Subhanallah, elhamdülillah, belə. Subhanallah, elhamdülillah, belə. Subhanallah. Lap yaxşı gəldi. Bibi, bibi, can bibi, can sənə qurban bibi. Bibi, bibi, can bibi, can sənə qurban bibi. Bulardan cavan bibi, hana yakınla şunla bulardan cavan bibi. Bibi bibi can, bibi bibi can, bulardan cavan bibi. Bibi bu nedir, hayır ola? Hayırdır inşallah. Gecinem biz de bileydi ha. Yok, sana söz diyebilmem, ağzın yırtıldı. Ha, Bibi can, bu ezbaları senin için getirmişim. Importladı. Yedin dadındı. Verdin adındı, sandıkçada kaldı yadın. Adet çerem deme. Ama bu edvarlar ne yapayım yetişti. İbi, hele senin çırkına da getireceğim. Alasından İran kınası. Beni 300-400 maaş borç bul gönder. Cehennem aşağı dur, kara yor aşağı dur. Senin elin yukarı vakti olur mu? He? Hepte 8, men 9, 300, 500, 300, 800. Hadi, olmuyor bu gün bakayımlar he? Bibi, senin kardeşin oğlu o kişilerden değil. Benim aptek butkamı bağlayan hel anasından olmayıp. Bibi can, sen oğlun canı, beni eli boş kaytarma. İşin şimdi gör nece yalvarırsa, sabahları Allah elememiş, Allah elememiş, kulaklara kurusun. Kişem öler, bir içim su da vermezsen bana. Bibi, he? Allah elemesin, sen ne danışırsan, seni görüm 100 yıl yaşayasan. Hı? Bibi, sen ne şef cazımın görü, beni darda koyma. Kurban olum sana. Çekil görüm. Ya Allah! İçimi kala. Boş. Buna bak ha, adın eli yakamda olsun. Hele altı tane yemiş. Bu bir ezme. Bu ikidir. Üç olarak. Üçüdür. Yok üçüdür. Bu üçtür. Bu dört. Bu beştir, bu da altı. Bir. Yok ya. Beştir. Altı. Üç elli mi? Ve su elindeki nedir? Şahsi. Buna bakayım. Yapışı verme. Ben onu kopartarım. Ali. Karıkma bibi. Bir haftaya pulumu çaktırırım. Merhaba. Pulu düzeldi bilmişsin. O bir dijin, iki dijin, o Çin'i kablar var. Ondan getireceğim. Benim bu gözüm ister. Hadi alarmayalım, benim. Yüz onu da. Niye? Koy ağzıma. Hoş geldin. Pullarından mı gıydın? Ha, gibi. Kalkabilmiyorsun. Gün görmemişim biri gün görmemiş. Ne oldu Bay Koca? Yoksa sana mani olurum. He? Besnice. En önüne laf tengi cazanı gelmişim ki. Gel o gedeni kışkırtırsan. Gel gözün şırlak atırsan. Lan. Sağlam olun. Rehbidir. Kadını hem işe cavan saklayır. Bir bak. Ne dedi? Ay maşallah. Ay maşallah. Ağız bir genel çalım sence. Ağız burri. Hadi burri. Hmm.
Bedduaşma ya. Hanım benim tesbihim. Hara koymuşam ben onu? Bunlar da güzel. Ha. Çal, tut, al, aha. Elin kurusun hele. Elin. Hayır. Dur tesbihini çaktım sen verme onu. Seninle değil mi? Tut tesbihimi ne? Çık özün götür. Bağıra çalma. Bağıra çalma. Geçeyim biraz. Yandere. Ciğerim yansın hele. Alo İlgaç'ı, az kalmış da yardımdan çıksın. Bugün mamanın anadan olan günüdür. Ay mı? Anasını karnına çıbal çıksın hele. Benim için iki tane büyük yeşil getir. Anama sovgat göndereceğim. Ay, geçen sefer fasulye göndermişsin. Yine fasulye. Geçen defa papam anadan olmuştu. Şimdi anam anadan olup sana ne var? Ne ziyanım ben anama? Bes o fasulyeye verilen pullar kimindi? Benim sevimli Ayaz Işkan'ım. Seni Allah vurmuştu. Ona aton doğup yoksa anon ekip he? Ayımı kesersen. Hey. We'll be right back.